kinematografiyasının ən baxımlı ekran əsərlərindən biri olan Sehirli Xalat filmi haqqında danışacağıq bugün. Filmdə məşhur sehirbaz Iokio'nun köməyi ilə uşaqlar həm gələcəyə, həm də keçmişə səyahət edirlər. Elə biz də. Veriliş boyu filmin sehrinə düşərək zaman zaman keçmişə və gələcəyə səyahət edəcəyik. Kim olacağını düşünəndə adamın tükləri biz-biz olur. Məşin özünə təzə bir artist gətirib. İstəyirsən? Klon əmi, bizə Fox göstərəcəksiniz. Hı? Nə? Serdar, tutun bunları! Tutun! Filminin məşhur simalarından biri olan Zərifə obrazını canlandıran Solmaz Hətəmova bugün bizim qonağımızdır. O illəri necə xatırlayırsınız? Necə oldu ki, sizə dəvət gəldi? Bildiyim qədərilə hardasa sınaq çəkilişləri üçün 500-dən çox qız olub və aralarından siz seçilmişsiniz. Məktəbdən 2 nəfər uşaq seçmişdilər. Məni həmçinin, məni balaca Səidənin roluna seçmişdilər. Baş rolu yox, Zərifənin roluna da yox. Bir başqa qızı da sinifdən seçmişdilər. Zərifə oldu. Bizi dəvət elədilər kinostudiyaya. Dedilər ki, saat 11-də sabah kinostudiyaya gələrsiniz. Biz sizi filmə proba eləyəcəyik. Bir neçə gün fotoprobalar oldu, sonra kinoprobalar oldu, sonra Əlsətlər müəllim, bizim rejissorumuz mənə ssenari verdi. Dedi ki, oxu ginəm, bax gör, xoşuma gəlir. Mən oxudum, xoşuma gəldi. Amma bir şey xoşuma gəlmədi ki, o rolu ki, məni dəvət eləmişdir. O vaxt balaca rolu idi. Belə, hesab elə ki, heç nə yox idi orada. Danışıq az idi. Amma mən heç başa düşmürdüm, o çəkiliş necə olacaq, nədir, kino necə çəkilirlər, bir günə çəkilirlər, bir aya çəkilirlər. Heç nədən xəbərim yox idi, uşaq idim, 6-cı sinifdəyim. Mən dedim ki, mən Zərifə rolunu istəyirəm. Belə özümdə cürət gördüm, onu dedim. O qızı ki, dəvət eləmişdilər Zərifə roluna. O heç bir rolu keçmədi. Gəldilər, anamla danışdılar, başa saldılar ki, bəs belə-belə çəkiliş 4 ay, 5 ay olacaq. Bədii şura da mənə təsdiq elədi. Belə oldu ki, mən bura çəkildim. Belə bir şans əlinizə düşmüşdü deyərdim, amma sonra davam eləməmsiniz. Və səbəbi nə idi? Sonra davam eləməyə heç fikrim yox idi mənim. Elə də oldu ki, heç məni bu filmə çəkilməyə də icazə vermirdilər evdə. Bu sınaq çəkilişlər oldu may ayında, mayın axırında, məktəb vaxtı qutarırdı. Dayım dedi ki, əbi yoxdur, uşaqdır, qoy geçsin, çəkilsin, yadigar qalar. O vaxtı belə idi ki, mən filmə çəkilməyim bir möcüzə idi mənim üçün. Biz çəkiləndə yayda, filarmoniyanın yanındakı o bağda, yayın istisində, özləri Rəşidlə mənim iri planla çəkilişlər olurdu, iri projektorlarla. İndiki texnika yox idi axı o vaxtı. Çox çətin idi, isti idi. Dubul qutarandan sonra bizi yerləyirdilər. Cürbəcür bir ki, istəyə biraz davamımız olsun, istirahat verirdilər bizə. O çəkilişlər çox çətin idi yayda. Bizim digər obrazımız Eldar rolunu canlandıran əməkdar incəsənət işçisi Yusif Şeyxovdur. Buyurun, Yusif müəllim, xoş gəlmişsiniz. Çox sağ olun ki, siz də bu televiziya vasitəsilə filmimizi bir növ təbliğ edirsiniz, qoymursunuz unudulsun. Neçə-neçə nəsil Azərbaycanlı uşaq, balalarımız bu filmə sizin kimi sevə-sevə baxır. Eldar obrazını necə xarakterizə eləyərdiniz? Çılğın bir uşaq idi və rejissorun, demək, niyyəti də belə idi ki, məndən çox cəld, canlı,
belki de çılgın uşaq yaratsın, obraz yaratsın. Təşəbbüskar və qərar qəbul eləməyi bacaran. 2 il ondan, 3 il ondan qabaq kosmosa Sovet adamı Yuri Gagarin uçmuşdu. Ondan sonra bir neçə kosmonavt da göyə göndərdilər, Sovetlər və uşaqlar, oğlan uşaqları, vücudan tümə hamı kosmonavt olmaq istəyir. Və birdən gəlib düşürsən sən film çəkilişinə və orada elə səhnələr var. Düzdür, mənə qismət olmadı kosmosa ay səthinə ayaq basmaq solmazdan fərqli olaraq. Amma mən o atmosferin içində idim və əlbəttə maraqlıydı. Mənim əslində sonraki həyatımı müəyyən elədi. O film, Sehirli Xalat. Elə Sehirli Xalatın sehri ilə bir növ mən kinoda çalışdım və 40 ildən çox, bəlkə bax belə. Sehirli Xalatı da üstünə gəlsən 70 ildən çox. Yusuf bəy, sizin səsinizi filmdə Əminə Yusuf qızı canlandırıb. Siz isə Rəşid bəyin səsini canlandırmışsınız. Nəyə görə belə qərara gəldi rejissor? Film çəkiləndə əksər uşaqlar rusca danışırdı. Böyük personajlar, yaşlı personajlar, deyək ki, Əliağa Ağayev, Möhsün Sənani, onlar Azərbaycanca danışırdılar. Və belə də yazılırdı çəkilişdə, amma film başa çatandan sonra onun səsləndirmə mərhələsi deyilən bir məqam çatanda Azər Qurbanov Azərbaycanca yaxşı danışmırdı. Əlisattar Atakişiyev orada da səs seçimi parıldı və məni seçdi baş rolda, baş rolun səsləndirilməsinə cəlb elədi. Əminə Yusuf qızı isə çox məharətlə məni səsləndirdi. Bir səhnə vardı, ayda siz o qaçanda gülürsünüz. Bax, o gülməyi mən ifadə edə bilmirdim. Danışıqları yaxşı danışırdım, amma gülmək alınmırdı. Amma gülmək orada elə olmalı idi ki, skafandrın içindən səs çıxsın. Skafandrın içindən. Sən yadındadır, necə eləmişsən onu? Gülmək yadında. Yox, onu sonradan səs operatorları, necəsə onların üsulları var. Stakan tutdular ağzıma. O mənim yadımda da, o vaxtı mən orada olmuşam. Mənim də yadımda. Stakan tutdu, stakan tutdular ki, stakanın içinə gülürdüm. Əlisattar Atakişiyevin mənim Azərbaycan dilində filmi səsləndirməm o qədər xoşuna gəldi ki, film sonradan Moskvada rus dilində dublaj ediləndə məni çağırtdırdı Moskvaya. Qorki adına studiyada yenə səslər sınağı keçirildi və mən Rəşidi yenə səsləndirməliydim orada. Amma belə mənim elə yaş vaxtıma düşdü ki, oğlan uşaqlarının səsində dəyişilir də, sınır. Bax, o dövrünə düşdü. Və mənim bu Moskva debütüm alınmadı. Filmdə çəkilən pioner dostlarınızdan bugün kimləsə əlaqəniz varmı? Baş qəhrəman Azər Qurbanov Moskvada institutu qurub və ondan sonra köçüb Amerikada yaşayır. Onunla Facebookda dostluğumuz var, hərdən yazışırıq. Mən tez-tez saytlarda çıxır Sehirli Xalat haqqında hansısa materiallar göndərirəm ona. Sevinir və təəccüblənir ki, film belə uzun ömürlü film alınıb. Azər ondan sonra bir neçə filmdə çəkildi, baş rollarda çəkildi. Amma sən nasıl kino kariyerası sonra davam eləmədim. Oys komandasının sizə bir sürprizi var. Ona görə də istəyərdim, mistik otağımıza keçid alaq. Nə gözəl. Tanıyacaqsınız mı? Sən tanıdın. Sizcə kim idi?
Hikmet anladı. Yok, bu Azer Kurbanov diyor. Sehirli Xalat filmində Arif obrazını canlandıran Nazim Mustafayev. Zəhmət olmasa studiyaya qonağımız buyursun. Hoş gəlmisiniz. Uzun illər sonra sizi bərabər görmək çox xoşdur. Şadam, mən bilirdim ki, siz biz sizlə 60 ildə görüşməmişik. Şübhə eləmirdim ki, siz mən birinci dəfədən ola bilər ki, tanımayacaqsınız. Amma Yusuf da arxaya dedim ki, Yusuf mənə tanıyacaq. Böyle bir möcüzə baş verib. Çox şadam hər ikinizi görməyə. Ya, çox yaxşı ki. Çox şadıq. Deyirəm ki, vaxt gəlib ki, Sehirli Xalat 2 çəkilməlidir. Bu da sənin əlindədir. Təzə bir film çək. Çəkilib? Çəkməlisən. Deyim ki, Sehirli Xalat və Cırtdan adında animasiya filmi var. Bax, onun ssenari müəllifim mənim. Sehirli Xalat və Cırtdan. Və Cırtdan, hə. O xalq nağılı ilə Sehirli Xalat ideyasını orada birləşdirmişdim. Odur ki, mən Sehirli Xalatı yaşatmaq həmişə arzusunda olmuşam. Və indi bu təzə xəbər eşitdim ki, bədii film çəkmək niyyəti var. Çox gözəl. Heç xəbərim yoxdur ki, onun süjet xətti necə olacaq, onun ideyası nədir. Amma sən söylədiyin... O təklifləri çatdır da, bəlkə ondan istifadə eləyə bildilər. Bəlkə lazım söhbətiniz oldu. Söhbətiniz görürəm ki, çox şirin gedir. 40 il sonra bir-birinizi görmək necə hissdir, necə hiss eləyirsiniz? 40 il yox, 60 il. 60 il. Mən 60 il. Çox şad oldum mən sizi görmək belə. Çox şadım. Nu, Yusuf'lə bizim əlaqəmiz. Bəs necə filmin 50-liyinə Yusuf sizi tapmadı? Nə bilim, bu başımıza bir, bu həyatda da ola bilər ki, mən xəstə olmuşam, ola bilər tamam, ki, mən xəstə olmuşam. Deyəsə, sən demişdin ki, danışmışdın o ilə, nəysə. O, əsrlər onu ilk işim. Yusuf filmi, o 50-liyə çox uşaqlar axtarırdı. Biz filmin 40 illiyini də keçirdik, Nizami Kino Teatrında. O da gəli köynə 50 illiyini də keçirdik. Məşhur kino rejissor Cəmil Quliyev də film haqqında öz təəssüratlarını bölüşüb izləyək. Sehirli Xalat filmi Azərbaycanın çox görkəmli kino rejissoru, kino operatoru, kino rəssamı Əli Səttar Atakişiyev tərəfindən 1964-cü ildə lentə alınmışdı. Bu film Azərbaycan kinosunda ikinci film idi ki, uşaq mövzusunda idi. Bu filmin ən maraqlı səhnələrindən biri Aya səyahət səhnəsi idi. Bu film, bu səhnə Minsk kino studiyasında çəkilmişdi. Onların kino pavilyonlarında və orada rəssam Məmməd Hüseynov xüsusi dekorasiya hazırlamışdı. Təbii ki, Əli Səttar Atakişiyev ilə birgə, çünki Əli Səttar Atakişiyevin özü də gözəl rəssam idi. Və orada bilirsiniz, ilk dəfə olaraq onlar çox maraqlı gələcəyin necə deyərlər, aksesuarlarını göstərirlər. Orada artıq kitab var idi, hansını ki, məsəl üçün, əlvi sürtürdün və kitabda yazılar meydana gəlirdi. Orada simsiz telefon var idi. Bugün artıq hamı bu telefondan istifadə edir. Yəni, o səhnələrdə istifadə olunan qeyri-adi elementlər, aksesuarlar və s. bugün artıq gerçəkləşir və bugün bizim müasir həyatımızın adi əşyalarına çevrilib. Bu, təbii ki, bu filmdə məşhur aktyorlar topladı Əli Səttar Atakişiyev. Bu aktyorlar da bu filmi zənginləşdirdilər. Təbii ki, həm Əli Ağaqayev, həm burada Mövsüm Sənani, həm burada çəkilən aktyorların sırasında məşhur bizim teatr aktyorları
çekildiler. Bunlar hamısı tabii ki filmi daha da zenginleştirdiler. Ve bu filmin güzel icazkar musikisi var. Bu filmin musikisi de bizim ölmez bestekarımız Arif Melikov məxsusdur. Dövlət Film Fondunda olan eşyaların ekseriyyeti müxtəlif kinematografçılar tarafından hediye olunur. Burada hal-hazırda demek Seyirli Xalat filminin albomu da korunub saxlanılır. Vaxtıyla bu albom da Dövlət Film Fonduna operator Tevi Baxundov tarafından hediye olunub. Burada da demek filmden müxtəlif şekiller var. Sizin istifadə etdiyiniz əşyaları hələ də qoruyub saxlayıblar. Onları görəndə nə hiss elədiniz? Mən bilirəm ki, Dövlət Film Fondu sağ olsun. Demək, filmə ait çox materiallar saxlayırlar. Mən də çox şəkil, foto şəkil vermişim fonda. Bu yaxında sehirli xalatın özünü demək, bərpa etmək üçün xüsusi emalatxanaya vermişdilər. Bərpa mərkəzinə daha dəqiq. Və sehirli xalatı bərpa eləyiblər. Çünki bu 60 il ərzində sehirli xalat, mən onu görmüşəm, əlində saxlamışam. Əldən düşmüşdü, bax belə. Bərpa eləyiblər. O sehirli xalat ki, Əli Sattar Atakişiyev özü, o da həm bir rəssam o da, özü öz əli ilə, rənglərlə, fırça ilə onu demək, rəngləmişdi sehirli xalatı. İki dənə idi. Biri balaca idi. Onun balacası kinostudiyanın geyim çəxindədir bu saat. Orada saxlayırlar. O yaxşı vəziyyətdədir. Amma böyük ölçülü Dövlət Film Fondundan. Sehirli Xalat filmi ekranlara, sovet ekranlarına çıxdığı demək bir il ərzində 10 milyondan çox tamaşaçı baxıb ona. Bu, Azərbaycan filmləri arasında çox yaxşı göstərici sayılır. Rekordçu film Əli Sattar Atakişiyevin başqa bir filmidir. İstintak davam edir. O, 30 milyon tamaşaçı baxıb ona. Və o, bizim Sehirli Xalat bir neçə Şərqi Avropa sosialist ölkələrinə satılıb. Tərcümə oldu. Afrika'da bir neçə ölkəyə satılıb, Efiopiya dəqiq yanındadır, Efiopiya və Mərakeş, Vietnam, Laos, bir çox ölkədə bizim film göstərilib. Hətta internetdə bir müddət əvvəl alman dilində onun tərcümə versiyası tapıldı YouTube-da. Qürür duyulası bir faktor. Sehirli Xalat Azərbaycan kinosunu dünyada xeyli təbliğ eləyib. Bir məsələ, bir hadisə olub, mənim nəvəm baxıb, alman dilində, uşaq yaşı dedi də, nəvəm, yapışıb nənəsindən ki, bəs babam alman dilini bilir, döş demir bizə. Bil ki, mən orada özüm daşıram. Sehirli Xalat filmində iştirak edən digər məşhurların taliyyə ilə bağlı bir sujet hazırlamışıq, onu izləyək. Əli Sattar Atakişiyev Azərbaycanda uşaq fantastika janrlarının rejissoru kimi tanınıb. Bir qalanın sirri, qərib cinlər diyarında, sehirli xalat və s. məşhur filmlərdə tamaşaçıların qəlbində silinməz izlər buraxıb. Sehirli xalat filminin ssenarisini də Aleksandr Tarasovla birgə qələmə alıb. Əli Sattar Atakişiyev 1990-cı ildə Moskvada qocalar evində dünyasını dəyişir. Sehirli xalat filmində xan obrazını mərhum sənətkarımız Əliağa Ağayev oynayıb. Filmlərimizdə komik obrazlar yaradan aktyor O Olmasın Bu Olsun filmindəki Məşədi İbad rolu ilə bütün tamaşaçıların sevgisini qazanır. Sehirli Xalat filminin rejissoru Əli Sattar Atakişiyev həm də O Olmasın Bu Olsun filminin operatoru olub. Sənətkarın peşəkarlığını görən rejissor onu Sehirli Xalatda da xan obrazına dəvət edir. Əliağa Ağayev sonuncu dəfə Evlənmək İstəyirəm filmində çəkilir. Film çəkildiyi ərəfədə sənətkar həm də 70 yaşını qeyd etməyə hazırlaşır. Dostları ilə oturduğu restoranda Əliağa Ağayev Lətifə danışır və elə ürəkdən gülür ki, ürəyinin damarları qırılır. Dostları onun zarafat etdiyini düşünsə də, sənətkar elə yerindəcə dünyasını dəyişir. Filmdə sehirli xalatı hərəkətə gətirən, Yokio obrazı ilə azyaşlıların yaddaşına həkk olunan Anatoli Falkoviç 1932-ci ildə Bakıda anadan olub. Bir müddət Rus dram teatrında çalışıb. Azərbaycan Film Kinostudiyasında ilk və ən yadda qalan uğurlu rolunu Sehirli Xalat filmində oynayıb. Aktyor 8 Sovet filmində Dzerjinski obrazını yaradıb.
Sehirli Xalat filmində Peter oğlunu Kolya Loginov adlı az yaşlı oynayır. Bakıda doğulub Sovetskidə yaşayan aktyordan indiyə qədər heç bir xəbər yoxdur. Onun sonradan Rusiyaya köçdüyü ehtimal edilir. Filmdə ağlayan məktəbli rolunu Azər Şükürov oynayıb. Polisə müraciətlə Milisaner Əmi Xan bizim bəzəklərimizi qırır replikası ilə məşhurlaşan Azər ekran əsərinin həm də hazır cavab uşaqlarından biridir. Çox təəssüf ki, onun həyatı faciəvi sonluqla bitir. Təxminən 30 il öncə həyat yoldaşı ilə birgə yolu keçərkən hər ikisini avtomobil vurur. Filmdəki Səidə rolunu əməkdar artist Almaz Mustafayev oynayıb. Rejissor onu öncə Zərifə roluna seçsə də, sonradan fikrini dəyişir. Aktrisa ömrünün sonuna kimi Gənc Tamaşaçılar Teatrında çalışır. Sənətkar 2020-ci ildə dünyasını dəyişir. Filmdə polis rolunu məşhur aktyorumuz Tələt Rəhmanov oynayıb. Daha çox epizodik rollarda və Mozalan satirik kino jurnalında obrazları yaradan sənətkarın ən böyük rolu Qaynana filmindəki Əli roludur. Lütfi Məmmədbəyov Sehirli Xalat filmində Eynulla müəllim rolunu oynayıb. Xalq teatrının yaradıcısı olan sənətkar böyük aktyor nəsli yetişdirib. Təkcə televiziyada 60-dan çox televiziya tamaşasının rejissoru olub. Lütfi Məmmədbəyov Azərbaycanda serial çəkən ilk rejissor olub. Belə ki, o televiziyada bu janrın əsasını İtkin Gəlin serialı ilə qoyub. Görkəmli sənətkarımız Möhsün Sənani filmdə Möhsün Ağayev rolunu canlandırıb. Sənətkar filmdə əsas səhnələrdə uşaqlarla birlikdə çəkilib. O həm də uşaqlara ata qayğısı göstərib. Çəkiliş fasilələrində onları dəniz kənarına apararaq qayğılarına qalıb. Aktyor uzun illər Akademik Milli Dram Teatrında çalışıb. Onu O Olmasın Bu Olsun filmindəki Qoça Əsgər rolu tamaşaçılara sevdirib. Sənətkar məşhur diktor Valid Sənaninin atası, Ofeliya Sənaninin isə qaynatası. Sujeti izlədi, mənə ən çox təsir eləyən məqam ağlayan uşaq rolunu canlandıran Azər Şükürovun taleyi oldu. Azər Şükürovun taleyi biraz çox acınacaq oldu. O Azərlə də biz dostluq eləyirdik filmdən sonra. Elə həm Almaz, Azər, Azərin bacısı, böyük bacısı. Bizim qonşumuzla o yaxın padroqa idilər, onlar gedib gəlirlər. Filmə çəkiləndən sonra elə Azərin özü ilə də biz dostluq eləyirdik. Onların evində də görüşürdük, onlar da bizə gəlirdilər. Onun ölümündən düz 3 gün qabaq görüşmüşdük. Mən onu təsadüfən küçədə, köynə oynayırım, ağın qabağında gördüm. Mən onu tanımadım. Balaca bunun belə balaca topuş uşağı idi. Belə ucabı, qəşəng oğlan idi. Dedi mənə ki, mən yufakı qutarmışam, nişanlanmışam, 3 gündən sonra toy olacaq. Oxuyub institutu da qutardı. İnstitutu qutarmışdı. 24 yaşı var idi. Evlənmişdi. Evlənməmişdi. Yox, nişanlanmışdı. Nişanlısı idi. Toyuna 3 gün qalmış o bu hadisə baş verdi. 79-80-ci ildir. Bilmirəm, haradasa deyəsən 8-ci mikrorayon tərəfdə idi, onu dəqiq bilmirəm. Fəcəli şəkildə. Hə, bilmirəm o necə olub ki, onlar o tərəfdə olublar. Qız özü Üzeyir Qacıbekovda yaşayırdı deyəsən. Azərgilidə, Buynaqskidə, bax Sovet tərəfdə. İri maşın qruzarı. Kamaz idi, qruzavik idi, necə oldu ki, bunların üstünə gəlib. Yəni, yol keçəndə qəza başlayıb. Bunlar, hə, qaçıblar hərəsi bir tərəfə, maşın qızın üstündən keçib. Amma Azərin də ürəyi xəstə idi, o vaxtı yadımda da bizə danışırdı, bacısı danışırdı ki, o ələ uşaq vaxtı, kinoya çəkilən vaxtı, bir, iki dəfə, üç dəfə deyəsən onun ürəyindən əməliyyat olunmuşdu. Onun boydu, buradan buraca tikişi var idi. O da ki, uzanıb, onu görüb, ürəyi partlayıb, ölüb. Anasını bildiyimiz qədər. Onları oradan qızın evindən bastırıblar, musiqi ilə, xonçalarla. Çox faciəli ölüm oldu onların. O elə qəşəng uşağıdı ki, çox qəşəng uşağıdı. Hamı sevirdi, hamı ilə gözəl ünsiyyəti var. Həmişə gülürdü, çox yaxşı uşağıydı. Filmin rejissoru Əli Səttar Atakişiv sonradan sənətdən küsüb. Özünə qarşı vəfasızlıq görüb. Bir neçə film çəkdi, Bakıda bir neçə film çəkdi. Bizim filmdən sonra. Bizim filmdən sonra. Bizim filmdən sonra
İstintak devam etti, Edir filmini çekti. Ondan büyük faseleden sonra Garip Çiller ülkesinde ha böyle bir diyarında böyle bir film çekmişti. Orada yeri gelmişken beni çağırmıştın sınak çekilişine. O Bəxtiyar Xanzadə oynadığı rola beni sınamak istiyordu. Ama sonra dedi ki yok Yusuf yaşın çoktu. Sonra Moskvada yaşadı, kino veteranları evinde uzun müddet. O hem de ressamıdır, hem de yazar idi. Azerbaycan nağılları mövzusunda onun bir kitabı var idi. Onu nəşr eləmək istəyirdi. Bakıda çox gəldi, getdi. Ama nəsə alınmadı. Hələ də o kitab ışığızı görməyib onda. Bilmədim sonra. Mən belə nəşr olunmadı o kitab. Nəşr olunmadı. Onun illüstrasiyalarını da çəkmişdi. Çox gözəl. Mənə göstərmişdi onu. Ya ben de ondan kömək eləyə bilmədim, təəssüflənirəm. İndiyə qədər təəssüflənirəm ki, ona kömək eləyə bilmədim. Onda gəldi mənim yanıma, mən kinoprokatda işləyirdim. Onu plana saldıra bilmədik bir sözlə. Əli Səttar Atakişiyev Moskvada rəhmətə getdi və bir neçə il bundan qabaq, təxminən bir 10 il bundan qabaq, kinostudiyanın direktoru Müşfiq Hətəmov, o vaxt kinostudiyanın direktoru idi, Moskvada onun qəbrini tapdı. Üstünü götürdü və indi çox layiqli şəkildə o Moskvada qəbristanlıqların birində uyuyur. Sehirli Xalat və bir çox filmlərimizdə işıqçı işləyən əsil kino fədaisi Şahin Qalabəyev da öz xatirələrini bölüşüb izləyək. Əsaddan müəllim, ondan qabaq, mən ondan işlədim. O operator kimi, rejissor kimi birinci dəfə bir qalanın sirrini. Orada işlədi. Əsaddan müəllim 63-də gəldi bu sehirli xalatı. Deməli, əvvəl gəldim işıqçının tələbəsi. Sonra yazıqlığa gəldi mənə, çox ağırdı. Mənə apardılar mikrofon tutan, mikrofon işıq deyirdilər. Bizdə maşın vardı, adı Ton Vagen idi, Ton. Nemet sözü Vagen. Onun içində aparatura vardı, çox ağır. 35 mm maqnit plonkasına yazırdı. Sonra film qutarandan sonra o səslər gedirdi qırağa, təzədən səs eləyirdi. Gör necə bahalı gəlirdi. O, alınmırdı da, maşın nağıldı bu. Maşın ora gedir, teyyarə oradan gedir. Onun üçün səsləri biz təzədən dublajda eləyirdi aktorları. Səslər də təzədən yazılırdı. O vaxtı çekiliş qrupasında böyük hörmət vardı işçilərə. İndi təsəvvür eləyində hamımıza ssenarini verərdilər. Soyadın üstündə yazılardı, rejissor ssenarisi. Orada kadr və kadr sən gərək siyonkaya gələndə özün üçün qeyd eləyirdin, bugün nə çəkirik. Daxılı döyür işıqçıların brigadirisən, qrimyorsan, səs yazansan, asistentsən, pomreşsən. Hamımız 100 nəfər çəkiliş qrupası var, 100-müzdə də o ssenari olmalı idi. Çox adam gedirdi çəkilişə. Deyək, bu sehirli xalatı çəkməkdən ötürü o pionerlər evində azı bir 6 maşın getməli idi. Hər kino səhər gedirsən evi çəkilişə, axşama bir hadisə olur. Minirik, gedirik. Bir də görürsən, qrimör deyir ki, çamadanım qaldı. Hadisədir də bu. O birisi nədir? O inzibatçı qışqırır orada. Hər şey, aləm qarışır, bir dəqiqənin içində sakit getməli idi. Tarixində olmayıb ki, bir düpbədüz gedək, düpbədüz oturaq, sakit işləyə çıxaq gedək, davaşılsa, o olmur. O sehirli xalatı versiydilər mənə, bürünərdim, bəlkə də yenə fırlanam, gedim, o dövrə düşəm. Şahirə mən çox özəl tanıyıram. Film Azad Dövlət Film Fondunda işləyib, son iş yeri oraydı, indi təqaüddədir. Konkret bu şəxsi mən tanımadım. Amma ki, onların o vaxtı zəhmətini, işini indi də xatırlayıram. Onların çox çətin işləri idi. Özdür ki, onlardan çox, Əli Səttar Atakişiyev çox tələbkar bir insan idi. Hər şey gərək öz yerində olsun. Və mən görürdüm, onların məsuliyyəti çox böyük idi. Məsuliyyəti çox, işləri də çox vacib və çətin işləri idi.
Ümumiyyətlə, mən sizə deyim, o köhnə kino studiya deyilən bir yer var da ki, harada ki, seyirli xalat çəkilib. İndi hökumət evi ilə üzbəyüz, kitab evi, bax o binaların yerində yerləşirdi. Orada bir mərdə evlərin yanında. Azərbaycan film orada yerləşirdi. Və indi mən o gün fikirləşdim ki, çox az adam qalıb həyatda ki, orada çalışır. Həmin Şahin Qalabəyov və bir neçə adam var ki, köhnə kino studiyada işləyiblər. Mənim ssenariyim də çoxsu o ışıqçıların şey avtoqrafları var. Saxlamışsınız? Saxlamışam. Yox, mənimki köşə köşdə bir dəfə itdi o. Rejissor da, operator da, hamının orada avtoqrafları var məndə. Mənimki de nəvəm uşaq aparıb saxlayıb ki, bu mənim yazıqarım bulcu, mənə çıxısı verməyəcək. Salmaz xanım, bizdə belə bir məlumat var. Filmdə polis obrazını canlandıran Tələt Rəhmanovun həyat yoldaşınız qohumudur. Tələt Rəhmanov bizə elçi gəlib. Oğlan tərəfdə, hə, o içəri görən kimi, sən burada nə edirsən? Mən gördü. Sonra biz onlarla qohum olmuşuq. Tələtin yoldaşı, mənim yoldaşımın anasının qohumu idi, qaynanamın qohumu idi. Bəs filmdən aldığınız qonorarı nə etmişdiniz? Çox maraqlıdır mənə. Mənim qonorarım ilk maaşı, birinci maaşı 85 manat idi mənim. Nə qədər idi? Ayda 85 manat. Bizimki kontrakt idi. Azər 100 manat alırdı, o bizdən çox çəkilmişdi, onun da rolu mənkindən çoxdur. Birinci ilk maaşıma o vaxtı anamın bir padruqası var idi. Dedi ki, gəl bir yadigar, bir vaza ala, xrustal çex vazası. Bu da çox baha idi. Anam dedi ki, o bir maaşın pulunu ona vermək lazımdır. Dedim, nə olar, o qalar yadigar. O vaza məndə indiyə qədər qalıb. Yox, mən belə bu söhbətlərdən belə başa düşürəm ki, ən böyük qonorarı, deyəsən, mən almışam. Demək, bizlə də anamla müqavilə bağlanmışdı, mənlə yox. Ayda 60 manat hesabı ilə 3 ay çəkiliş ayına. Amma bu mənim əsas qonorarım olmadı. Sənki dublajdı. Əsas qonorar səsləndirmədə oldu. Dublajdan. Orada mən o böyük aktorlarla yanaşı, xeyri pul aldım. 600 manat rubl pul aldım. Onunla da başa çatıb, kifayətlənmədi. Mənim demək, qonorar epopeya. Moskvada, demirəm ki, Qorki adına studiya bizi dəvət elədi. Əlisətlər ata kişiyib. Onda anamla getdi yora, öz hesabımıza. Və qayıdandan sonra Əlisətlər ata kişiyib o pulu kino studiya vasitəsilə bizə qaytardı, artıqlaması ilə və film tam qutarandan sonra, demək, 200 manat mükafat yazdı mənə. Xeyli pul eləyirdi o vaxt. Çox deyil pul eləyirdi o vaxt. 1000 rubldan çox pul eləyirdi və mən yaxşı yadımdadır ki, bizim ailə büdcəsinə o xeyli köməkliyi oldu o pulun. Bu yaxşı olması, yaxşı yadında saxlayıb, boğazıdır, o bısıdır, lan biz bugün mənim yadımdadır. Yox, mənim yadımdadır. Filmin tanınmış simalarından birinin ekskluziv müsahibəsi var. Gəlin, onu izləyək. Xan, bu xalatın köməyi ilə əfsanəvi ölkələrə səyahət edib, sayısız hesabsız sərbət gətirmək olar. Rəşid Zolu üçün sınaq çəkilişinə gələnlər çox idi. Yusif Şeyxov da gəlmişdi. Hətta bu gündə düşünürəm ki, o bu rolu məndən daha yaxşı oynayardı. Rəşid roluna çəkilmək üçün gələn uşaqlardan birinə rolu necə oynamağını izah edəndə, rejissor mənə dedi ki, səni bu rola çəkəcəm. Sən demə, o məni müşahidə edibmiş. Sevincimin həddi hüdudu yox idi. Studiyada olan dostlarıma öz salamlarımı yetirirəm. Həqiqətən də Yusif üçün də, Solmaz üçün də çox darıxmışam. Təəssüf ki, mən verilişdə iştirak edə bilmirəm. Biz hamımız Solmaz, Almaz, Yusif, Loginov dost idik. Sonralar necə oldusa əlaqəmiz itdi. Yusif Şeyxov məni sosial şəbəkədə tapdı. Solmazla isə 8 il dostluq etmişəm. Məhəllədəki uşaqlar bilirdilər ki, mən filmə çəkilmişəm. Gecə gündüz eyvanımızın qabağında dayanıb, çıçraxuda, çıçraxuda, işbarda deyirdilər.
Əslində Amerika Birləşmiş Ştatlarına qonaq gəlmişdim. Köçmə kimi bir niyyətim yox idi. Bu 1992-ci ildə SSR dağılanda ölkədə ağır vəziyyət, xaos yarananda baş verdi. Həmin vaxt Amerika Birləşmiş Ştatlarında yaşayan Bakılı dostlarım məni bu ölkəyə dəvət etdilər. Hər şeyi dəyişməyə, yeni həyata başlamağa qərar verdim. Lakin indi düşünürəm ki, hər halda gözləmək lazım idi. Qayıtmağı çox istərdim, amma indiki yaşımda nə isə dəyişmək artıq keçdi. Hərçənd ABŞ-da yaxşı yaşayıram, lakin doğma Bakı üçün çox darıxıram. Uşaqlıq illərimi həyatımın ən parlaq səhifəsi hesab edirəm. Amma bir gün mütləq gələcəm. Biz bir dəfə Azəri o filmin yübüleyinə dəvət eləmək istədik, 50 illiyinə, 19 il, 9 il bundan qabaq. Hər şey hazır idi, burada hər şey hazır idi. Hətta viza da almışdı, pasportun vaxtı keçmişdi, onu pasportunu tezələdi, viza da aldı. Amma sonra nə oldu bilmirəm, nə hadisə baş verdi ki, gələ bilmədi. Çox can atırdı, gəlmək istəyirdi və biz də hamımız istəyirdik ki, onu görə, amma alınmadı. Darıxmısınızmı o günlər üçün, yenidən bir araya gəlmək istəyirsiniz? Bu mümkün olan işdir, əlbəttə bir xatirədir, bir xülya kimi qalıb bizim bizim qəlbimizdə, bizim xatirəmizdə həmişə bizimlə qalacaq. O xəyallar olanda filmi, deməli, indi şükür Allah, internet yazı var. Qoşuruq, oturuq, baxırıq və hər anı yenidən xatırlayıb. Və yenidən yaşayırsınız. Bəli. Hüseyin Ağa Sadıqov. Hüseyin Ağa Sadıqov. Əliağa Ağayev. Mövsüm Sanani. Və s.s. hamısı yadırladı. Amma ki, uşaq filmində deməli, həmən səviyyədə olan aktorların o çekilmiş, boyda o sayısı heç bir filmdə yoxdur. Bir anlıq həmin dövrə qayıtsanız və sehirli xalatın doğrudan da real olduğunu bilsəniz, ondan nə arzu istəyərdiniz? Mən istərdim ki, sehirli xalatla qalım elə orada. Heç yerə getmək istəməzdim. Elə o 63-cü ildə qalmaq istəyərdim. Uşaqlıqdır. Ən şirin, ən yaxşı uşaqlıq. Maraqlı vaxtlar. Gözəl nə ola bilər? O vaxtı biz axı bizim şiirlərimizdə, yəni ki, bizə qarşı kimsə qayğı çəkirdi. Biz özümüz üçün, hətta o çəkilişin arasında balaca bir imkan olanda qaçırdıqca ya futbol oynamağa, o hükümət evinin yanına. Oradan da qeydəndə yaydı, tərəxırdı. Biz, o şun, Əlsətlər müəllim hirslənirdi, təzəldən bizi qırırdı, qırırdı, oradaya salırdı, neysə. Bu, biz deməli, bir-birinə qarışıb qaynardıq və onu heç nə əvəz edəməz. Mən də belə başa düşdüm ki, rahat, qayğısız günləriniz üçün çox darıxmısınız. Sizə daha bir sürprizimiz var. Uşaqlıq illərinizlə üz-üzəsiniz. Çox gözəl, çox gözəl. Xatirələrdir. Bizim üçün sürprizlər hazırlamışsınız. Bəzi verilişlər vardı, siz danışırdınız ki, bəs mən orada nə qədər iştirak eləməmişəmsə, yəni onların hamısını əvəz elədi bu veriliş. Çox sağ olun. Çox gözəl, çox sağ olun. Çox gözəl verilişdir, çox gözəl sürprizlərdir. Gözlənilməz. Mənim geyimimdə uşaq çıxdı. Əlbəttə təsir elədi. Allah bu balaların canını sağ eləsin.
İndi onlar bizim kimi pioner olmayıblar. Onların kısmetine düşmeyip böyle bir teşkilatın üzvü olmak. Ama güzeldi. Sehirli halat bu, giyindiği sehirli halat bunların bütün arzularını çiğnelesin, bütün arzularına çatsınlar. İndiki balalarımız.